Bir neçə gün bundan öncə kanalımıza müraciət edərək oğlunun sevgilisi və onun ailəsi tərəfindən yandırıldığını, Bərdə rayon prokurorluğunun isə məsələyə obyektiv yanaşmadığını bildirən Sevil Eyvazova bugünə qədər bir nəticə ala bilmədiyi üçün Bakı Şəhər Baş Prokurorluğu qarşısında tək adamlıq aksiya keçirib. Vətəndaşın tələbi isə Baş Prokuror Kamran Əliyevin qəbulunda olmaq və cinayət işinə düzgün baxılması üçün işin Bərdə rayon prokurorluğundan alınaraq Baş Prokurorluğa verilməsidir. Daha ətraflı video reportajda. Mən Eyvazova Sevil, Bərdədə yandırılan Eyvazov Əlhədin anasıyam. Mən bu günlərim gəlmişəm Baş Prokurorun qəbuluna girməyə ki, çünki Bərdədə mənim oğlumu yandırıblar, işə ciddi baxılmır. Bərdədə pul verirlər, ona görə də işi bağlamaq istəyirlər. Mən tələb eləyirəm ki, Bərdədən Bakıya gətirilsin iş, Bakıda verilsin. Eyvazov Əlhəd saxladığı qadın tərəfindən və ailəsi tərəfindən yandırılıb. Xəyanətini görüb, ayrılıb. Ona görə də atası 7 martda oğlumu Bakıdan Bərdəyə aparıb, orada oğlumu evlərinə salıb yandırıblar. 4 nəfər Orxan, Natiqin qardaş oğlu, Məmmədov Natiq Sevincin həmin oğlumu saxladığı qadının atası, bir də anası Mərziyə. Bildirirsiniz ki, həmin cinayəti törədən şəxslər həbs olunmuyor və sizi təhdid edirlər, həyatınız təhlükədədir. Oğluma deyirlər ki, sən əgər ərzən geri götürməsən, sən həyatın təhlükədədir. Nə əsasında? Biz də, mən indi iş Bərdə prokurorluğunda gedir. Mən istəyirəm ki, indi Bakıya gəlinsin o iş, Kamran Əliyev baxsın. Bu işə ciddi baxsınlar, Kamran Əliyev bu işi Bərdə rayonundan Bakı prokurorluğuna gəlsin iş. Mən istəmirəm Bərdədə geçsin. Çünki Bərdə prokurorluğunda sevinclə atası Natiq dedi ki, Bərdə bizimdir, pul verəcək, bu işi bağlayan. Özlər deyir, onlar tanıyanlar da deyirlər ki, onlar pul verirlər. Çünki onun atası apteki var, aptekdə də zərəri işlərlə məşğuldur. Qızın özü də deyirdi ki, atam 3 dəfə içəridə olub bu narkotika görə. Ona görə də onlar Bərdədə pul verirlər, bu işi örtbasdır eləyirlər. Mən tələb edirəm ki, məni Kamran Əliyev xahiş edirəm, qəbul eləsin, mənim oğlumun işini Bərdədən alıb Bakıya gətirsinlər. Bakıda ciddi bu iş geçsin. Həmin canilərdə dördü də tutulsun. Prokurorun mavinlə Ruslan Məlimə zəng edirəm, telefonu da götürmür, iş gedmir. Mən xahiş edirəm ki, Bərdədən Bakıya alınsın. Atasının adı Natiq Məmmədovdur. Qızın adı Sevinc Məmmədovadır, anası Mərziyə Məmmədova, bir də Orxan Məmmədov, qardaşı oğludur. Yəni, ailə tərəfindən yandırılıb? Bəli, ailə tərəfindən aldadılıb, aparılıb oğlumu yandırıblar. Xanım, Bərdə rayon prokurorluğuna həyatınızın təhlükə və təhdid olunmağınız barəsində hər hansısa bir məlumat verdiniz? Telefonu götürmürlər, telefonu götürmürlər. Bərdə rayonda telefonu götürmürlər. Heç bir telefonu götürürlər. Mən istəyirəm ki, Kamran Əliyev məni qəbul eləsin. Qəbul eləsin, mən qəbulumu olunum. Dərdimi deyim, bir ana fəryadı kimi dərdimi deyim. Onlar da valideyndilər. Mən istəyirəm ki, mənim qəbul eləsinlər, məni işimə ciddi baxılsın. Bərdə rayon prokurorluğunda işinizə baxan kimidir? Ruslan müəllimdir, familiyasını bilmirəm. Prokurorun mavinidir. Saat neçəyə kimi də olsa burada duracam. Mənə qəbul eləsin, mən ananın fəryadını eşitsin. Mənim oğlumun işi Bərdədən alınsın, Bakıya gəlinsin. Ciddi də bu işə baxsın, o 4 dənə canidə tutulsun. Nəyə görə əlləri qolları sallana-sallana gəzirlər? Belə olmaz. Mən istəyirəm, mən Kamran Əliyev qəbul eləsin. Hadisə nə vaxt baş verir? 7 martda. Buyurun, xanım, mən Kamran Əliyevin qəbuluna girmək istəyirəm. Çünki Bərdədə mənim oğlumu yandırıblar. Zəhmət olsa mikrofon. Buyurun, gəlin, salatçı qəbul. Buyurun. Zəhmət olsa mikrofonu ağzına çıxardın, xanımı qəbul etsin. Kim qəbul eləyəcək? Sağ deyək, yəni səlahiyyət nümayəndə qəbul edir. Yəni xanım baş prokuror Kamran Əliyevin görür. Kamran Əliyevin qəbulu istəyirəm. Çünki mən bir anayam, mən... Bir ay olacaq, mənim oğlumun canilər tutulmurlar. Nə əsasın? Onda mən də gedim onları yandırım. Mən də əlimi qolunu sallayım, yazıq gəzin. Qeyd edək ki, kanalın üst səsləndirilən fikirlərə görə məsuliyyət daşımır. Qarşı tərəfin mövqeyini isə dərc etməyə hazırıq.